Bağna xeyir. Bugünkü dərsimiz natamam kvadrat tənliklərdir. Deməli, biz demişdik ki, a həmişə 0-dan fərqli olmalıdır. B ilə c ikisi də 0 olanda olur tənliyimiz a x kvadratı bərabərdir 0 şərsində. Onda bu tənliyin yeganə həlli var, x bərabərdir 0. Yenə a fərqlidir 0, b bərabərdir 0, c fərqlidir sıfır olanda tənliyi həll etmək üçün ax kvadrat üstəcəbərabərlə sıfır olur. Burada məlumları bir tərəfə məçulları bir tərəfə keçirməklə məçul ədədi tapmış oluruq. Üçüncüdə b(a)d(0)c=0 olanda ax2+bx olur. Burada da mütləq vuruqlarını ayırmaqdan istəyirik. x-i çıxardıram mötərizə xaricinə. Deməli ya x=0 olmalıdır ya da ax+b ifadəsinin qiyməti 0-a bərabər olmalıdır. Bu zaman tənliyin deməli 2 dənə kökü olur. İndi bu dediyim qaydalar əsasən deyir ki, tənlikləri həll edin. Birincidə. Deməli baxıram ki, c=0-dır. c=0-dursa mütləq mütləq bu tənliklərin hamısında c-si 0-dır. C=0 olan tənlikləri həll etmək üçün əvvəlcə onları vuruqlarına ayırmaq lazımdır. 1-ci tənlikdən x-i ortaq vuruq çıxarsa, mötərizənin içində qalır 2x-5=0. Hasil 0dır nə zaman? Ya vuruqlardan biri, ya da digəri 0 olanda. Burada deməli x=5. Bu tənlikdə də 2x=5-ə x də bərabərdir 2.5-ə. Deməli tənliyin 2 dənə şökhü oldu. 2-ci tənliyə ələmək əl üçün yenə x-i ortaq vuruq çıxardıramsa, mötərizənin içində qalır 3 çıxılsın 7.5x = 0. Burada ya x = 0 olmalıdı ya da bu = 0 olmalıdı. 3 - 7.5x = 0. Elə birinci şökhümüz bu olur. 2-ci şökhü də tapanda 7.5 yəcir bu tərəfə müsbət olur. Deməli 3-ü bölməliyəm 7.5-ə. Deməli, burada da 3-nü 7.5-ə ixtisar eləyirəm, qalır 1 bölünsün 2.5, o da bərabərdir 1 vurulsun 0.25-ə. Bunu da tərsinə çevirəndə 25/10 olur. Və bunlar da 5-ə ixtisar gedir, qalır 5 də 2. Sonra ikinci tənliyə baxıram. İkinci idi buda doğrusu. Üçüncüyə baxsam x-i ortaq vuruq çıxarsa mötərizənin içində qalır. 15x + 7 = 0. Deməli burdan x = 0 və yaxud da ki 15x + 7 = 0. 15x = -7-yə x də bərabərdir -7 bölünsün 15-ə. 4-üncüsünü yazsam y-i çıxardıram yenə ortaq vuruq mötərizədə qalır. 4y + 1 = 0. Deməli y = 0 və yaxud da ki 4y + 1 = 0. Buradan 4y bərabər olur -1-ə. y də bərabərdir -1/4. 5-ci Beşinci tənlik. 5-cədən x-i çıxardıram, yenə ortaq vuruq 2.5x-i də çıxartmaq olar burdan. 2.5x-i ortaq vuruq çıxardıramsa mötərizədə qalır -x + üstəgəl üstəgəl yox. Bir dəqiqə. Ha, üstəgəl 2 bərabərdir 0. -2.5x-ə vuranda -2.5x kvadratı, bunu da bura vuranda müsbət 5x düzdür. Deməli burada alıram ki 2.5x = 0 və yaxud da -x/2 = 0. 1-ci tənliyin həlli x = 0-dır, 2-ci tənliyin həlli isə x = 2-dir. Altincisinə baxsam 9z-dir. Hər ikisinin z-i çıxarda bilərəm. 9z - 2 qalır = 0. Burdan z = 0 və yaxud da 9z - 2 = 0. 9z = 2-yə, z də bərabərdir 2 bölünsün 9-a, yəni 9-da 2. Xoş oldu, deyilmiş təndiqin həllə. 2-ci tənlikdə deməli, hamısında b 0-dır. b 0 olan tənliyi həll etmək üçün Məlumatları bir tərəfə, məsulları bir tərəfə keçirmək lazımdır. Deməli 9x kvadratını yazıram burada, 25-i çəkirəm sağa, olur müsbət 25. X kvadratını tapsam 25-i bölürəm 9-a. X özü də bərabər olur kökdə 25 bölünsün 9. Və burdan da həm müsbətini, həm mənfisini çıxardıram 5 bölünsün 3. O da bərabərdir p plus minus 1 tam 3də 2. Niyə görə? İndi baxaq. Deməli, bunun mənfi sinx kvadratı müsbət eləyir, yenə 9 da 25 eləyir. Müsbətinin də kvadratı müsbət eləyir, yenə də 9 da 25 eləyir. İkinci tənliyi həll eləyəndə deməli, e, -9-u saxlayıram bu tərəfdə. -9 = -z kvadratını keçirəm bu tərəfə. Deməli, aldım ki, z kvadratı = -9. Hansı ədədin kvadratı mənfi ədəd ola bilmədiyinə görə z daxildir boş çoxluq. Yəni ikinci tənliyin həlli yoxdur. 3-cü tənliyə baxsam, deməli 2.7-ni bu tərəfdə saxlayıram. -0.2 keçirəm bu tərəfə, olur +0.3x-in kvadratı. Burdan x kvadratı bərabərdir 0.2.7-ni bölürəm 0.3-ə. 27-ni 3-ə böləndə eləyir 9. x də bərabərdir kök altında 9, o da bərabərdir +- 3. -3 də olsa kvadratı 9 eləyir, müsbət 3 də olsa kvadratı 9 elədiyinə görə. 4-cü tənliyə baxaq. 4-cü tənlikdə elə məlumları bir tərəfə, məçhulları bir tərəfə özü keçirib, sadəcə olaraq burdan z-nin kvadratını tapmaq üçün 169-u bölməliyəm 64-ə. Burdan da z özü bərabər olur kök altında 169 bölünsün 64-ə. O da bərabərdir, burada müsbət mənfi çıxır. 169dan 13 çıxır, 64dən də 8 çıxır. Bərabərdir. Yenə müsbət mənfi 13ü 8ə böləndə 1,8də qalığımızda qalır 5. 1,85 və -1,85 tənliyin kökləridir. 5-ci tənlikdə 3y kvadratını bərabər eləyirəm -5ə. Ədədin kvadratı burada mənfi ədəd olmadığına görə heç vaxt y daxildir boş çoxluq. Yəni 5-ci tənlikdə həlli yoxdur. 6-cı tənlikdə y kvadratını tapsam 121-i bölməliyəm 36-ya. Burdan y özü də bərabərdir kök altında 121 bölünsün 36 və burdan da müsbət mənfi sin çıxarıram 11 bölünsün 6. O da bərabərdir müsbət mənfi 11 də 6-ya bölək bir dəfə 6-da 5. 1.6 da 5 həm müsbətə, həm mənfisi, deməli tənliyin köküdür. 3-cü tənliyi, çalışma 3-ə tənlikləri yenə həll edəndəyir. Tənlikləri yenə də baxırsan ki, burada bayaqlarım hamısı eynidir. İndi burada baxaraq görək, eynilər var. Fərq bir dəqiqə baxaq. Hamısı burada da eynidir, deməli hamısının da c-si 0-dır. 3-cü tənliyi işləyirəm. Deməli yazıram 121 də 100 x-in kvadratı bərabərdir 49-u keçirəm bu tərəfə olur müsbət 49. Burda x kvadratını tapmaq üçün 49-u 121-də 100-ə bölməliyəm. Vururam 100-də 121-ə. Və bundan kök almıram hələ ki, çünki belə yazıram kök altında 49 vurulsun 121 bölünsün 100 bərabər. İndi kök çıxardıram da 49-dan burada müs mütləq müsbət mənfi qeyd olunmalıdır. 49-dan kök çıxır 7 vurulsun 121-dən çıxır 11, 100-dən də çıxır 10. bərabərdir. Müsbət mənfi 77 bölünsün 10, o da bərabərdir müsbət mənfi 7.7. 7 3-cü tənliyə bax. 2-ci nəticəyə doquz baxıram. 9x kvadratını yazıram bərabərdir 197-nin kvadratı çıxılsın 28-in kvadratını. Bunu biraz sadələşdirsə, müxtəsər vurma tutumundan istifadə edib bir dəfə çıxmasını, bir dəfə də toplamasını yazıram. 197 üstəcə 28. Burdan alıram ki, 9x kvadratı bərabərdir 197-dən 28 çıxanda 17-dən 8 çıxanda 9, 8-dən də 7 çıxanda 8-dən də 2 çıxanda qalır 6. 169 vurulsun. Bunları da toplayanda 15. Bir yadda 11, 12 bir yadda 2, 225. X kvadratı da bərabərdir 169 vurulsun 225 bölünsün 9. Onu da burdan alıram ki, x özü də bərabərdir kök altında bu ifadəyə. 169 * 225 / 9 və bunların hər birini kökdən çıxardıram. 169-dan kök çıxır 13, 225-dən kök çıxır 15, 9-dan da kök çıxır 3. Burada 3 ilə də 15 ixtisar gedir, qalır 5. Deməli yadda saxlamaq lazımdır ki, yenə burada müsbət mənfini qeyd eləyirik. Müsbət mənfi məxrəcdə 1 qaldı, 3-ü də 5-ə vuranda 50, o da 15, 65. Deməli x-in qiyməti müsbət mənfi 65-ə 65 olacaq. 3-cü tənlik. 441-də 10000 y kvadratı 3-cüsü. 441-də 10000 y-nin kvadratı bərabərdir 1089 keçirəm bu tərəfə olur 1089. Burdan y kvadratını tapanda 1089-u bu ifadəyə bölməliyəm, böləndə də bunun tərsinə vururam. 10000d 441. Deməli burdan da alıram y bərabərdir kök altında 1089 vurulsun 441 bölünsün 10000. Burada da hər birindən kök çıxarsın. Burdan çıxır deməli 33. 441-dən kök çıx. Deməli 21. 10000-dən də kök çıxır 100. Burda yenə də müsbət, mənfinə nəzər alıram, bərabərdir. İndi 33-ü belə vursam, elədir. 693 bölünsün 100. Bu da elədir, müsbət mənfi 6.93. Müsbət mənfilər bunların hərəsindən nəzər almaq lazımdır. Və axırıncısı, dördüncüsü. Yenə burada 225 y-nin kvadratını yazıram bərabərdir 677-nin kvadratı - 52-nin kvadratı. Bunlar da vuruqlarına ayırsam olur 677 - 52, bir dəfə də 677 / 52. Aldım ki 225 y-nin kvadratı bərabərdir. Bunu çıxanda eləyirik 620 5 vurulsun toplayanda dəli 9 12 1 yadda 6 1 də yadda 7 729. Deməli y kvadratı da bərabərdir 625 vurulsun 729 bölünsün 225-ə. Y-nin özü də bərabərdir kök altında bu ifadəyə <laughs> 625 vurulsun 729 bölünsün 225. Bura biraz darısqalçılıq oldu burdan çıxır 25 vurulsun 27 bölünsün bu da 15-indir 15. İndi ixtisar eləyirəm. 25 ilə 15 ixtisar gedir 5. Burada qalır 3. 3-lə də bu ixtisar gedir. 9 9 dəfə də 5-i eləyir 45. Və qabaqda da yenə də müsbət mənfini nəzərə almaq lazımdır. Deməli müsbət -45 tənliyin köküdür. Səhifə 4. M-in elə qiymətlərini göstərin ki, verilmiş tənlik natamam kvadrat tənliyə çevrilsin deyir. M-in bu qiymətləri üçün uyğun tənliyi yazın və həll edin. Elə. Deməli nömrə 4. 3x² + m + 4x - m + 5 = 0. Deməli burada natamam kvadratə çevrilmək üçün bu ya x-in əmsalı olmamalıdır ya da ki c var e, c-nin cavab olmamalıdır. Ona görə də x-in əmsalı olmamaqdan ötürü m olur burada. Deməli birinci yazıram ki b = 0 olmalıdır. Onu da burdan alıram ki m = -4-dür. İndi m-in yerinə -4 yazıb tənliyə eləyəm. 3x kvadratı bu gedir 0-a çıxılsın mənfi -4 + 5 = 0. 3x kvadratı bu eləyir, deməli 1. Qabaqda da sıx varsa sıx 1 bərabərdir 0. 3. x-in kvadratı bərabərdir 1-ə. x kvadratı da bərabərdir 1/3-ə. Onda x də bərabərdir minus plus minus kök altında 1/3-ə. Bu oldu deməli bizim birinci halımız. İkinci dəfədə bu olmamalıdır. Deməli c bərabərdir 0 olmaqdan ötrük m bərabərdir -5 olmalıydı. İndi m-in yerinə -5 yazıram. 3x kvadrati -5-nə 4-ü toplayanda eləyir -1x bu da getdi 0-a bərabərdir 0. Tənliyi həll etməkdən ötürü 3-ü çıxar, x-i çıxardıram. 3x çıx, - 1 = 0. Hasil 0-dır ya x 0 olmalıydı ya da 3x çıxılsın 1 0 olmalıydı. Burdan da 3x bərabər olur 1-ə, x də bərabərdir 1 bölünsün 3-ə. Deməli bu zaman da 2 dənə kökü oldu. Burada b 0 oldu, burada c 0 oldu. İndi eyni qaydığı ilə ikincisini işləsəm yenə də 2x'in kvadratı çıxılsın, m çıxılsın, 2, 2 çıxılsın, bir dənə də m çıxılsın, 15 bərabərdir de 0. Deməli, b bərabərdir de 0 olmalıdır. Burada m bərabərdir 2 olur. E, b, 0 olmaq üçün m 2 olmalıdır. M'in yerine 2 koysam, tənliyimiz olur, böyle 2x kvadratı çıxılsın, bu getdi 0'a, bir dənə bu kaldı. 2 çıxılsın, 15 bərabərdir 0. Buradan alıram ki, 2x kvadratı, 2dən 15 çıxanda -13 olur. Bu qabaqda da mənfi var deyə +13 = 0. 2x kvadratı = -13-ə ola bilmədiyinə görə x = boş çoxluq. İndi ikinci halda c = 0 olması üçün m = +15 olmalıdır. İndi m yerinə +15 yazsam 2x kvadratı 15-dan 2 çıxanda 13 olur, çıxılsın 13x. Bu da getdi 0-a. Bunu həll etmək üçün x-ə ortaq vuruq çıxardıram. 2x-çıxılsın 13=0. Burdan x=0 və yaxud da 2x-çıxılsın 13=0. 2x=müsbət 13-ə, x də bərabərdir 6.5. Bu zamanda 2 dənə həll oldu: 0 və 6.5. 3-cü tənlikdə yazsam əgər 2x kvadratı çıxılsın. M çıxılsın 7, 2, üstə gel. M çıxılsın 3, bərabərdir 0. B burada 0 olmalı. Yəni bu B'dir. B 0 olmaq üçün M bərabər olmalıdır 7-yə. M 7-yə bərabər olanda tənliyimiz olur belə 2x kvadratı bu 7-də 0-a 7-dən də 3 çıxanda qalır üstə gəl 4 bərabərdir 0. 2x kvadratı bərabərdir -4-ə x də bərabərdir boş çoxluğa. Çünki hər ədədin kvadratı müsbət eləyik, yəni 2-də vanda müsbət eləyərsə heç vaxt mənfi olmur. 2-ci dəfə c bərabər buraya 0 yazılır. C bərabər 0 olanda, yəni m bərabər 3 olur. Yəni bu 0 olması üçün m-in 3 qiymət lazımdı bizə. M-in 3 qiymətini tənlikdə yerinə yazsam, çıxılsın. 3-dən 7 çıxanda -4, qabaqda da mənfi var deyə müsbət 4x = 0. Burdan x-i çıxarsam, mötərizədə qalır 2x + 4 = 0, x = 0. İkinci tənlikdə 2x = -4, x də bərabərdir -2. Bu zaman da deməli tənliyin 2 dənə kökü oldu 0 və -2. Və axırıncıyə baxsam 5x² + m + 8x - m = 7 bərabərdir 0. Deməli yenə də burada b-ni birinci sıfır götürürəmsə m bərabər olur -8-ə. Tənliyimiz olur 5x kvadrati bu getdi -8 mənfi -7 mənfi -15 qabaqda da mənfi var deyə müsbət 15 olur bərabərdir 0 5x kvadrati bərabərdir -15 ola bilməz x bərabərdir boş çoxluq İkinci dəfə c bərabərdir 0 olması üçün m bərabərdir 7 olmalı idi İndi m-in yerinə 7 yazsam 5x kvadrati üstəcə 7 ilə 8-i toplayanda 15x bərabərdir 0 Buradan 5x ortaq vuruq çıxarsam x + 3 bərabər olur 0-a. x = 0-a və ikinci dəfədə x = -3-ə. Bu da oldu axırıncı tənliyin həlli. Hələlik bu qədər, davamında görüşərik inşallah. Sağ olun.